Salam, Səbail rayonu 91 saylı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Bugün biz sizinlə əl kimyaçıların elmi təsəvvürlərinə maraq yaradan bir kimyəvi maddə haqqında söhbət açacağıq. Hələ keçmiş zamanlarda, təxminən 10-cu əsrdə əl kimyaçılar yağlı təhər mayı halında və güclü oksiləşdirici xassiyə malik olan bu turşunu turşuların anası adlandırırdılar. Artıq 17-18-ci əsrlərdə bu turşu dəmir kuparosu ilə qızdırılmasından alındığından ona kuparos yağı da deyirdilər. Uçucu olmayan bu turşu olduqca higroskopikdir. Üzü maddələrin tərkibindəki suyu udur. Hətta bu turşu şəkəri, kağızı, oduncağı belə kömürləşdirir. Bu kimyəvi maddə olmadan boyaların, dərman maddələrinin, bir sıra plastik qütlələrin istehsalı qeyri-mümkün olardı. Sizcə söhbət hansı kimyəvi maddədən gedir? Bu hansı qüvvətli turşudur? Əlbəttə ki, bu kimya sayəsində geniş tətbiq edilən və qüvvətli turşu hesab olunan sulfat turşusudur. Elə buna görə də bizim bugünkü dərsimizin mövzusu sulfat turşusudur. Adı çəkilən bu sulfat turşusu haqqında maraqlı bir məlumatı diqqətinizə çatdırmaq istərdim. Dünyada miqdarca daha çox olan sulfat turşusu İtaliyanın məşhur Siciliya adasının Ölü adlanan gölündə tapılmışdır. Hətta kiçik canlılar olan həşəratlar belə bu gölün yaxınlığına risk edə bilmirlər. Çünki bu gölün dibində suya atılan zəhərli maddələr yerləşir ki, bunlar da canlıların həyatı üçün çox təhlükəlidir. Sulfat turşusu rəngsiz, iysiz, ağır, uçucu olmayan, yağlı təhər, maye halında olan mürəkkəb kimyəvi maddədir. Formulu H2SO4, sıxlığı Rho bərabərdir, 1.84 qram bölünsün kub santimetr. Nisbi molekul kütləsi 98 qrama bərabərdir. Qatı halında olan sulfat turşusu higroskopikdir, yəni suyu udur və suda yaxşı həll olur. Suda həll etdikdə güclü qızma baş verir. Qeyd etmək və yadda saxlamaq lazımdır ki, sulfat turşusu su ilə durulaşdırdıqda sulfat turşusunu suya asta-asta və daim qarışdırmaqla tökmək lazımdır. Əksinə, suyu sulfat turşusunun üzərinə tökmək olmaz. Molekulunun quruluşu Elektron formulu Sulfat turşusunun ümumi xarakteristikası 1. Əsaslığına görə 2 əsaslı 2. Tərkibinə görə oksigenli 3. Suda həll olmasına görə həll olan 4. Davamlılığına görə davamlı 5. Qüvvətliyinə görə qüvvətli 6. Uçuculuğuna görə uçucu olmayan Sənayədə sulfat turşusu əsasən kontakt üsulu ilə 3 mərhələdə alınır. 1. Piritin yandırılması 2. Kükürt dioksidin vanadium 5 oksid katalizatorun iştirakı ilə oksidləşdirilməsi 3. Kükürt trioksidin hidratlaşması Sulfat turşusunun kimyəvi xassələri Sulfat turşusu turşuların ümumi kimyəvi xassələri ilə yanaşı həm də xüsusi kimyəvi xassələrə malikdir. 1. Duru sulfat turşusunun kimyəvi xassələri Sulfat turşusu qüvvətli 2 əsaslı turşu kimi suda məhlulda 2 mərhələdə dissosiasiya edir. Dissosiasiya tənlikləri pilləli şəkildə ekranda göstərilir. Bildiyimiz kimi, elektrokimyəvi gərginlik sırasında hidrogendən solda yerləşən metallar duru sulfat turşusundan hidrogeni sıxışdırıb çıxarır. Hidrogendən sağda yerləşən pasiv metallar, o cümlədən mis, civə, gümüş, qızıl isə duru sulfat turşusu ilə reaksiya daxil olmur. Məsələn, Çink duru sulfat turşusu ilə qarşılıqlı təsirdə olduqda, çink sulfat duzu və hidrogen qazı əmələ gəlir. Mis pasiv metal olduğundan duru sulfat turşusu ilə reaksiya daxil olmur. Sulfat turşusu əsaslarla, əsasi oksidlərlə, amfoter oksidlərlə, duzlarla və hətta amoniakla qarşılıqlı təsirdə olur. Reaksiya tənlikləri ekranda göstərilir. Sulfat turşusu və onun duzları
Barium metalının suda həll olan duzları ilə suda və turşularda həll olmayan barium sulfatın ağ rəngli çöküntüsünü əmələ gətirir. Bu reaksiya sulfat turşusu və onun duzlarının xarakterik reaksiyası olub, məhlulda sulfat ionunun təyinində istifadə edilir. Qatı sulfat turşusunun xüsusi kimyəvi xassələri A bəndi Qatı sulfat turşusunun oksiləşdirici xassələri Qatı sulfat turşusu qüvvətli oksiləşdiricidir. Qızdırıldıqda o, qızıl və platin istisna olmaqla bütün metallarla reaksiyaya girir. Bu reaksiyalarda oksidləşdirici rolunu müsbət yüklü hidrogen ionu deyil, müsbət 6 yüklü kükürt ionu görür və bu səbəbdən metalların təsirindən qatı sulfat turşusundan hidrogen qazı ayrılmır. Qatı sulfat turşusu aktiv metallarla, o cümlədən litium, natrium, kalium, kalsium, strontium, barium metalları ilə adi şəraitdə hidrogen sulfid qazı, mis, civə, gümüş kimi passiv metallarla isə qızdırıldıqda kükürt dioksid və ya kükürt qazı ayırmaqla qarşılıqlı təsirdə olur. Adi şəraitdə qatı sulfat turşusu dəmir, xrom, alüminium və nikel kimi metalları passivləşdirir və bu səbəbdən bu metallarla qarşılıqlı təsirdə olmur. Qızdırıldıqda isə bu metallarla qatı sulfat turşusu reaksiyaya daxil olur. Reaksiya tənlikləri ekranda göstərilir. B bəndi qatı sulfat turşusunun dehidratlaşdırıcı xassəsi. Qatı sulfat turşusu su ilə şiddətli reaksiyaya girir və müxtəlif hidratlar əmələ gətirir. Dehidratlaşdırıcı maddə kimi qatı sulfat turşusu üzüm maddələrinin tərkibindəki suyu udaraq şəkəri, kağızı, oduncağı kömürləşdirir. Reaksiya tənliyi ekranda göstərilir. Qarışqa turşusu isə qatı sulfat turşusunun təsiri ilə molekul daxili dehidratlaşır. Bu reaksiya tənliyində qatı sulfat turşusu katalizator rolunu oynayaraq qarışqa turşusunu dəm qazına və suya parçalayır. İndi isə gəlin şəkərin qatı sulfat turşusu ilə qarşılıqlı təsirinin video təcrübəsini izləyək. Təcrübə üçün bir neçə ədəd şəkər götürülərək çini kasaya əlavə edilir. Bu təcrübədə şəkərin həvəng dəstədə əvvəlcə xırda, sonra isə toz halına qədər döyülməsi müşahidə edilir. Daha sonra alınan şəkər tozu şüşə çubuqla süzgəc keçirilmiş silindrə tökülür. Bura biraz su da əlavə edilib qarışdırılır. Bundan sonra təcrübənin aparılması üçün qatı sulfat turşusu əlavə edilir. Bu video təcrübədə qarışıqda rəngin dəyişərək tündləşməsi, sonra isə tez bir zamanda qara rəngə çevrilməsi müşahidə edilir. Reaksiya zamanı qarışığın həcmi artmağa başlayır. Beləliklə də bu video təcrübədə qarışıqda əmələ gələn qazın bərk halda maddələri silindirdən itəliyib çıxarması və qatı sulfat turşusunun şəkəri kömürləşdirməsi müşahidə edilir. Qatı sulfat turşusu uçucu olmayan qüvvətli turşudur. Ona görə də o, bir çox uçucu turşuların alınmasında istifadə edilir. Sulfat turşusunun tətbiqi Sulfat turşusu əksər turşuların, o cümlədən xlorid, fluorid, sirkə və başqa turşuların alınmasında, eləcə də mineral gübrələrin istehsalında, boyalar, partlayıcı maddələr, dərman preparatları, süni ipək, elektrolitik misin alınmasında geniş tətbiq edilir. O, həmçinin akkumulyatorda elektrolit kimi neft məhsullarının təmizlənməsində, maddələrin qurudulmasında da istifadə edilir. Sulfat turşusunun təyini Qatı sulfat turşusunun içərisinə nazik çöp salındıqda o çöpü və ya oduncağı kömürləşdirir. Məhz qatı sulfat turşusunun bu kimyəvi xassəsi onu başqa turşulardan fərqləndirir. İki mənfi yüklü sulfat ionunun təyini onun iki müsbət yüklü barium ionu ilə suda və turşularda həll olmayan barium sulfatdan ibarət ağ rəngli çöküntüsünün əmələ gətirməsinə əsaslanır. Sulfat turşusu istehsalında atmosferi çirkləndirən əsas maddələr
kükürt dioksid, sülfat turşusu dumanı və filizlərin emalı zamanı əmələ gələn toz halında bərk hissəciklərdir. Kükürt dioksid adətən əhəng suyu ilə udulur. Sülfat turşusunun dumanını tutmaq üçün aparatların yüksək germetikliyinə riayət edilir və xüsusi uducu süzgəclərdən, məsələn, lifli süzgəclərdən istifadə edilir. Sülfat turşusu istehsalında piritin kükürtlə əvəz edilməsi, atmosferin bərk tullantı hissəciklərlə çirklənməsinin qarşısını nəzərə çarpacaq dərəcədə alır. Bununla da biz sizinlə bugün sülfat turşusu mövzusu haqqında biliklərlə geniş şəkildə tanış olduq. Diqqətinizə görə minnətdaram.